Qanunsuz erməni hərbi birləşmələri Rusiya sülh məramlı kontingentinin müşayiəti altında Qarabağ ərazisindəki mövqelərinə silah-sursat daşımaqda davam edirlər. Düşmən bu dəfə Xankəndi xələfli yolundan istifadə edib. Onların hərəkətləri bölmələrimizin texniki müşahidə vasitələri ilə qeyd alınıb. Video görüntüdə Rusiya sülh məramlı kontingentinə məxsus hərbi maşının müşayiəti altında ermənilərin döyüş mövqelərinə təminat vasitələrinin daşınması aydın müşahidə olunur. Qeyd edək ki, bu kimi qeyri-qanuni fəaliyyətlərlə bağlı görüntülər son günlər mütəmadi olaraq yayılır.